Türkiye mətbuatında IŞİD silahlarının Türkiye ərazisinə daxil olması barədə məlumatlar yayılıb. Əldə olunan bir məlumata görə Peşmərgə və IŞİD arasında davam edən silahlı toqquşma zamanı bir Kürt silahlısı Türkiye sərhədini keçib, onu yaxalamağa çalışan iki IŞİD silahlısı isə onlardınca düşərək Türkiye ərazisindəki minalanmış ərazilərə daxil olublar. Hadisəyə nəzarəti ələ alan Türkiye hərbçiləri isə silahların olduğu mövqələrə ateşə tutub, cavab ateşindən sonra IŞİD-çilər Türkiye ərazisini tərk edərək mövqələrinə geri dönüb. Türkiye Hərbi Hava Qüvvələrinə məxsus F-16 və F-4 qırıcı təyyarələrinin İraqla sərhəd yaxınlığındakı Hakkari vilayətində PKK döyüşçülərinin mövqələrinə aviazərbələr indirməsi barədə də məlumatlar yayılıb. Bu barədə Türkiyənin Hürriyyət qəzeti xəbər yayıb. Məlumata görə bu PKK-nın atəşkəs elan etdiyi 2013-cü ilin martından bəri Kürt döyüşçülərinin mövqələrinə indirilən ən geniş miqyaslı aviazərbə olub. Aviazərbələr zamanı PKK döyüşçülərinin xeyli sayda itki verdiyi bildirilir. Türkiyə-Suriya sərhədində və digər cəbhələrdə IŞİD-lə döyüşlərin son vəziyyəti barədə Aysel Zahid qızı xəbər verir. Kobani'nin Hid eyaletini ele geçiren IŞİD Bağdat Hava Limanı'nın 12 kilometreliğine çatıb. Hid eyaleti Bağdat şehrinin olan yolun üzerinde yerleşir ve IŞİD'in yakınlaştığını gören İraq ordusu geri çekilib. Neticede IŞİD İraq ordusuna məxsus silah sursatı da ele geçirib. İraqda IŞİD hücumları başladıqdan sonra Türkiye İraq kürtlerini silahla təmin edib. Bu açıklamanı Şimali İraq Kürt Muxtariyyatının lideri Məsud Bərzani deyib. Sky News telekanalına müsahibə veren Bərzani avqust ayından itibaren Türkiye'nin İraq kürtlerinin müdafiəsini təmin etdiğini bildirib. Avqust ayında IŞİD'in Kürt bölgəsinə hücumları başlayanda Türkiye bizə silah göndərməyə başlayıb. Amma Türkiye tərəfi bunun gizli qalmasını istəyib. Koalisiya qüvvələri IŞİD mövqələrinə 8 aviazərbə indirib. Bu barədə Pentagon məlumat yayıb. ABŞ-ın hava zərbələri və beynəlxalq təzyiqlərə rəğmən IŞİD qruplaşması irəliləməyə davam edir. Havadan qərb müttəfiqlərinin, qurudan keçməqə qüvvələrinin IŞİD-ə qarşı mübarizəsi davam etdiyi bir vaxtda ekstremistlərin nəzər saxladığı Britaniyalı jurnalist John Cantlinin bacısı video müraciət edərək IŞİD-i onun ailəsi ilə yenidən əlaqə yaratmağa çağırıb. Buna qədər Jessica Cantli ailənin jurnalisti saxlayan döyüşçülərlə əlaqə qurduğunu bildirsə də, yalnız sonradan əlaqə kəsildiyini deyib. Britaniyanın müxtəlif mətbuat orqanlarında çalışan John Cantley 2012-ci ilin sonunda Suriyada girov götürülüb. O son vaxtlar IŞİD'in təbliğat xarakterli bir neçə videosunda yer alıb.